aləmində növbəti qasırğa. Bu dəfəki tufana səbəb isə gitara ifaçısı, müğənni Çingiz Mustafayev oldu. O yenə dilini dinç saxlaya bilmədi. Mustafayevin bir müddət öncə dediyi bax bu kəlmələr yeni qalmaqalın təməli oldu. Haçansa sənətkar olacaqsın. Mənim üçün sənətkar çox, yəni çox böyük bir sözdür. Yəni həddən çox böyük sözdür. Yəni mən düzgün başa düşürəm. Çingiz rüyanı sənətkar saymadı. Mənim üçün sənətkar çox, yəni çox böyük bir sözdür. Yəni həddən çox böyük sözdür. Yəni mən düzgün başa düşürəm. Ona şübhə ilə yanaşdı. Bu isə ulduzu təbdən çıxardı. Adam danışanda da fikir verər sonuna, önünə, qabağına. Mənim bayramda bir çox mən sənətlərin qarşısında baş əydiyim insanlar sənətkar sözünü dedilər. Sonra Çingiz gitarist deyir ki, ona hələ tez demək. Haçansa sənətkar olacaqsın. Mənim üçün sənətkar çox, yəni çox böyük bir sözdür. Yəni həddən çox böyük sözdür. Yəni mən düzgün başa düşürəm. Bu uşağa sual verəsən ki, sən kimsən ki, hələ tezliyi, gecliyi danışırsan? Ustad sənətkarlar tərəfində sənətkar adlanan Röya. Röya öz sənətini sənətkarıdır. Ona Allah Taala verib sənətkar adını səsində görür. Həm də böyük sənətkarıdır. Çingizi həddini bildirdi. Sən necə mənim sənətkar varam, yoxam? Ümumiyyətcə o barədə hələ yaşımız çatsın. Biz nə isə dərk eləyə bilək, dərk elətdirək, ondan sonra nə isə danışaq. Ortalığı bir-birinə qatan Çingiz də susmadı. Sözünü demək lazım deyil. Əgər istəyirsənsə yaxşı olsun hamının ünsiyyətin, gərək yalandan ancaq tərifləyəsən hamını. Hamını, fərqi yoxdur. Yəni, kim olur olsun, gərək ancaq tərifləyəsən. Ki, filan kəsən bir dənədir, ondan yoxdur. O, dünyanı fəth eləyib, dünya onun heyranıdır və s. və s. və s. O, Azərbaycanın və dünyanın xalq artistidir. Bunu deyəndə artıq o dediyin insan da gözəl olur, ünsiyyət yaxşı olur. Və amma tamaşaçılar artıq görür ki, sən yaltaqlıq edirsən bir başa. Mən 23 yaşından tək sarayda, tək konsertə başlamışam bu yaşa qədər və bütün mənim satılan biletlərim də hamısı göz qabağında olub və ildə 12 mahnı edirəmsə, onun 8-i partlayışdır, 4-ü də çox sevimli olur. Gecələr rayamsan, bunu bilirsən, sabahlar İstərsən qəlbimdən silim acıları, istərsən bəxş edim sənə dünyaları, istərsən mən də unudum varlığımı sənə görə. Bunlar nəyə deyirlər bəs? Səsinin, sənətinin peşəkarlar tərəfindən qiymətini alan Röya Çingizi elə peşəkarcasına sözünü dedi. Sənət